Aleyküm selam ve rahmetullah bereket. Eğer bir insan Allah ve Resulünü ve onun kitabını Kur'an'ı söylerse o şahsa ne etmeli? Onun hükmü nedir? Elənsi şahsı öldürmek olar mı? Düzgündür mü? Evvela ümumiyyətlə her hansı bir şahsın cinayetinin veya her hansı elədiyi bir küfrün müqabilində yani Allah'ın hədlərini pozduğu aşırı həddə fərdi insanların heç bir halda ona Allah'ın həddini tətbiq eləmək heç bir ixtiyar yoxdur. Buna şəriət ona icazə vermir. Bu həddi yalnız hakim ve sultan tətbiq eləyir. Ama biz sağ müsəlman kimisə, biz o cür insanları əlbəttə ki, ilk öncə başa salmalıyıq, onları hüccət qaldırmalıyıq, onların elədiyi bu əməlin birbaşa olaraq dinə zidd olduğunu, birbaşa küfrə düşdüklərini, hətta bəzi alimlərin, məsələn İbn Qeyyim və İmam Şatibin və qeyrinin rəyinə görə də, yəni bu cür insanlar hüccətsiz də belə təkfir olunurlar. Yəni o təhlükəni onları başa salmaq lazımdır ki, bəs sizin Allahı, Rasulunu və Quranı təhqir edən bu cür insanlar, hətta bəzi alimlərin rəyinə görə hüccətsiz də belə kafir olur. Düzdür. Müasir alimlerden Şeyh İbn Hüseymin ve qeyrileri hatta bu cür halda belə onların hüccətin vacib olduğunu söyləyirlər. Eyni zamanda Şeyh Alban da buradadır ve elbette ki bütün delillere bakanda həqiqətən də görürsən ki hətta bu cür yani Allah'ı ve Rasulunu ve Quranı təhqir edən söyən insanlar hətta onlara da hüccətin vacib olduğu gərəkli olduğu yani göstərir. Yani sadece hemen insana başa salanda bunlar qeyd olmalı ki hətta sənin kimi yani bu cür hərəkət edən insan hətta hüccətsiz belə kafir deyən alimlər var. Yani bunu qorxutmaq babından. Yani ona bu meselenin, bu əməlin ağır olduğunu bildirmek için, yani onların bu əməlin neçə də alçaq ve yaramaz əməl olduğunu onlara başa salmak için, yani bu cür şiddetli üsullardan istifadə etmeye lazım ve şiddetli rəylə de söylemeye lazımdır. Bakmayarak ki biz o rəydəyik ki bu cür insanlara hüccət lazım. Çünkü Şeyh Hüseyin Rahmanullah ve Şeyh Alban Rahmanullah bu cür əməllərin arasında fərq görmür. Deyir necə ki, o birisində cahil ola bilərsə, bu bir məsələdə cahil ola bilər. Yəni, hər bir halda bu cür insanların elədikləri küfürdür və onlara hüccət qaldırmaq vacibdir, lazımdır. Və hüccətə qədər isə biz o cür insanlarla, yəni onun küfür elədiyini başa düşməliyik. Bilməliyik ki, bu cür insanlar küfür işlədirlər, böyük bir küfrün üzərindədirlər. O bu əməl onları dindən çıxarda bilər və bu cür insanlarla da çox ehtiyatlı davranmaq lazımdır ki, bu daimən hər bir an küfrə daha çox yaxındır. Bunun küfürdə olmağa ehtimalı daha çox böyüdür. Amma hüccət çatmayana qədər ona hökm verilmir və qeyd etdiyimiz kimi onun heç bir həddə tətbiq olunmur. Hətta hakim ve sultan bunu etmeyene kadar ve ümumiyyətlə biz etrafımızda fitne veren, fitne baş veren dövlətlərə baksaq ve görürük ki o dövlətlərdə fitnenin baş verməsinin əsas səbəblərindən biri de məhz bu cür insanlara karşı fərdi insanların hüküm tətbiq eləməkləri oldu. Hətta bəzi yerlərdə nəinki hüküm, hətta belə cəzanı həddi belə tətbiq eləməklə böyük bir fitne fəsada gəlib çıxdı. Əlbəttə ki hər bir Allah'ın həddini aşan insanlar həddi fərdlər deyil. Onlara həddi hakim və sultanlar tətbiq edirlər. Ancaq bizim kimi insanlar isə onların elədiyi əməlin küfr olduğunu bilməliyik və onlara hüccət qaldırana qədər də hüccət qaldırana qədər də onları kafir deyilmir. Ancaq başa düşmək lazımdır, dərk eləmək lazım ki, onların elədiyi bu əməl açıq aşkar küfürdür. Çünki bu əməllərə şəriət küfür adlandırıb. Hətta qeyd etdiyimiz kimi bu cür əməlləri edən insan hüccətsiz belə kafir deyən alimlər də var. Amma ona görə bu cür məsələlərdə biraz ehtiyatlı olmaq lazımdır. Və Allah üçün o cür insanlara hüccət qaldırmaq lazımdır. Hətta düz yola qayıtsan. Yox, əgər hüccət qaldırılandan sonra bu insan hücceti ona qaldırandan sonra və fərdi təklifinin bütün şərtləri qaydalar tətbiq olandan sonra bu insan yenə də öz dediyində olarsa artıq o ilə kafir müamiləsi aparılır.